Salam hörmətli kanal izləyicilərimiz, bu günlərlə məs masaqər qəsəbəsində gözəl bir 5 otaqlı evimizdən məs tanış edirəm. Evimizin qiyməti çox sərfəli bir qiymətə satışa çıxıb. 110.000 manata mm satışa çıxıb. Süssüz kirayə azlanan endirim olacaq. Belə bir gözəl bir giriş darvazəsi mövcuddur. Qralalar, kafellalar də sənə qarşısına tamet qurulub. Həqiqətən tamet qurulub. Burada mərkəzi konsentrasiya tərəfində kimi qoyulub. Evimizin fasad görünüşünü görsəniz belə bir gözəl bir fasad görünüşündədir. Evimiz üstü də sot yan torpaq sahəsi üzərində inşa olunub. Sol tərəfində gördüyünüz kimi ağac güləmiş torpaq sahəsi saxlanılıb. Evimiz altdaş kürsüdə də podvalına girişidir. Kombi sistemin qaz sisteminə kimi bax burada çəkilib hazır vəziyyətdə durub. Hörmət kanal gözlarımız elektron sənəd kimi çəkilib, yəni kombi və qoyun işləri də rahatdır. Olan pəncərələr şəbəkə pəncərədir. Bir dəqiqə burdan mən sülüyürəm həyətin əsasını və xatırladım, yolun hündür tərəfində gördüyüm maşın al sağdadır, ev isə hündürdədir. İndi isə mən evimizin üstünə tanış edəcəm. Sənədlər bir başda çıxarıldı, satışçıdır. Bir başa çıxarıq, hörmətli kanal izləyiciləri, ipoteka yararlıdır. Fasaddakı ki, gördüyünüz kimi bax belə kamançıla döşənilib. İndi isə evimizə tanış edib evimiz bir də xadım beş otaqdan ibarətdir. 2-ci mərtəbəsi qalxan pelikanlı 1-ci mərtəbəsində isə, yəni pelikan adına kladovkanın ispidədə bilisə, orada kollektiv sistem yığılıb, elektrik sistemlə kimi çəkilib hazır vəziyyətdədir. Sağda evimizin bir yataq otağıdır. Əyadadın e qonaq otağıdır. Mətbəximiz və solda isə bir yataq otağıdır. Yuxarıda da 3 dənə yataq otağı mövcuddur. Burada belə 3D aboyuna kimi çəkilib hazır vəziyyətdədir. Sağ tərəfə quraşdırılıb. Burada aboylar da gözəl gözəl aboylardır. Belə bir gözəl bir evdirsə, qonaq otağı var dəşəməsi fasqalı laminatdır, hörmət xanım mərtəbəsi manaq betonudur və bura isə bizim mətbəximizdir. Mətbəxdə gördüyünüz kimi yer tamamilə döşənilib və istı polla təchiz olunub. Mətbəx mebeli burda 60 sm yıldıqdan sağ və sol tərəfində yenə yəni, usta ustuqov, uqlavov kresulduq başçılıqla nar edə bilərsiniz. Fratəz evimiz qoşadaşla inşa olunub. Qarana məsafə saxlanılıb. Burdan gördüyünüz hasardan məsafəsi etərincə var. Pəncərələrə qoşul şüeynə təchiz olunub və qanaz dəzərimiz qapılarda bahalı qapılar yəni ucuzu qapılar deyil. Mars qəna kimi. Burası aşağıda nəzarət otaqlarından biridir. Belə bir gözəl bir ata otağıdır. Burası birinci mərtəbənin sanata qoşulduğu yerə istiqbolla təzə olunmuş hörmət qanaz dövlətimiz. İndi isə mən siz ikinci mərtəbəsini tanış edəcəm. İnşallah evim o insanla Allah Teala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı bilərəm. Unutmayın ki, yeni satış axınları ilə birinci növbədə siz sansız oldasınız. Solda da gördüyünüz kimi karidan oboyunuz, gözəl oboydur. Dekorativ oboydur, 3D oboydur. Mətbəx kanalız lazarımsız. Burdan balkona çıxışı var. Burada 1, 2, 3 yataq otağı, solda is evimizin sanitari qoşaqıdır. Bəli bir evimizin yataq otağıdır. B, genişdir. Yataq otağına söz yoxdur. Qiyməti çox sərfəli bir qiymətdir. 110 min manata satışa çıxıb. Gördüyünüz kimi, hamısı villalardır. 4 evdən yalnız bu evimiz satışda var. Qalan evlərimiz hamısı satılıb. Düzdür, digər evlərimiz 4 otaqlı idi. Bu evimiz isə 5 otaqlıq ibarətdir. Burası ikinci məktəbə aid olan Santaqoşağıdır. Hörmətli kanal izləyicilərimiz, bax belə Santaqoşağı. 4 dövrəmə qoşalaşdır. Burası ata otaqlarından biridir. Pəncərəsin qarşısını kəsən bir maneə yoxdur, gördüyünüz kimi. Və sonuncu yataq otağı ilə mən tanışdım. Bu yataq otağı da gördüyünüz kimi genişdir. Ümumiyyətlə yataq otaqları genişdir. Ümumiyyətlə evimizin tikinti sahəsi demək olar ki 160-170 kvadratdır. Burada kombi sisteminin yeri düzmü? Əla. Müvəqqəti olaraq burada krant qoyulub, amma kombi sistemi yerlidir bura. Elektrik arza ikinci mərtəbəyə aiddir. Bura isə evimizin balkonudur. Belə bir balkondur gözə balqonu var. Solunda da, sağında da hər tərəfə yaşayış mövcuddur, belə bir həyətan sayısı var. İnşallah ev onu insanlar Allah təala belə gözəl evə qismət etsin. Kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Çəyinə satsa çıxan evlərin birinci nömrəli santralı bilirsiniz.